Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Müğənni Şəbnəm Tovuzlu xarici ölkədə iştirak etdiyi tədbirə görə son günlər tənqid olunur. Lentaz xəbər verir ki, Ermənistanın Azərbaycanla sərhəddə törətdiyi təxribat nəticəsində 80 hərbiçimizin şəhid olmasını səbəb göstərərək onun İsraildə tədbirə qatılmasına etiraz olunub. Xaricidə yaşayan azərbaycanlılar ifaçıdan şəhidlərimizə hörmət etməsini istəyiblər. O isə Instagram hesabında bütün etirazlara belə cavab verib: Şəhidlərimizə hörmətlə yanaşdıq. Orada yeyib içmək, oynamaq olmayıb. Dövlət tədbiridir. Bir şəhid mahnımız oxundu. Bu qədər. Qeyd edək ki, Şəbnəm Tovuzlu İsraildədir və dünən orada konsert verib.